Ukrayna-Rusiya müharibəsinin 26-cı günüdür və döyüşlər şiddətli şəkildə davam edir. Rusiya işğalçıları Ukraynada daha çox sivil vətəndaşları hədəf alır. BMT-nin yaydığı məlumatlarda deyilir ki, bu il fevralın 24-dündən Rusiyanın Ukraynada apardığı hərbi əməliyyatlar nəticəsində 902 dinç sakin həlak olub. Ukrayna Telegram kanallarında bu faktları təsdiqləyəcək yüzlərlə video yayılıb. Belə ki, bugün yayılan daha bir videoda görünür ki, Ukraynanın Xarkov vilayətində supermarketlerin birində növbəyə duran dinç sakinlər Rus işğalçılarının atdığı raket zərbəsinə məruz qalıblar. Həmin görüntüləri təqdim edirik.